Sesler kataloğu. Birden yadıma düşdü ki, gedim səmənini götürüm. Gəldim səmənini götürməyə. Deməli, rekvizit çexinin müdürü başını səməni tutdu. Yox. Vay, səməni qoymamışıq. Səməni də elə şey deyir ki, bu saat buğdanı tökəsən cücərsin. Bu səs Azərbaycan Respublikasının xalq artisti Rafiq Əzimova məxsusdur. O, 7 oğul istərəm filmi ilə bağlı xatirələrini ictimai televiziyada yayımlanan Ötən Günlər verilişində danışıb. Rejissoru Tofiq Tağızadə olan filmdə Novruz bayramı ilə bağlı səhnələrdə yer alır. Ekran işində Şahsuvar rolunu canlandırmış Rafiq Əzimovun haqqında danışdığı səhnənin baş tutması üçün maraqlı hadisə baş verib. Səməninin hazırlanmadığı bilinəndə xalq artistimiz səmənini əvəzləmək üçün alternativ üsula əl atıb. O, yaxınlıqdakı Cəfər Cabbarlının heykəlinin ətrafında olan otları çıxararaq onları səməni əvəzinə istifadə etmişdi.